Hazır bir gündə Naukulamanda sizlə həm məsəl şərait imkaniyyətlə yetərli. Özlərinizi, şu vaxtlarınızı beyhuda sərfləməyin. Hər bir dakikadan ünümlü faydalanıb, özlərinizi hayatta onlarınızı kaldırmağa. Mən Said Abdullayev Xüsündün, şu Data Oku Mərkəzində vizual effekt əsasdan gələn video montaj kursunda oku gəliyatırma. Bu saha kızıqışım məni, həm özümü, işimi rivajlandırış maqsadında şu kursa girgen mən. Data Oku Mərkəzinin tənləşinin səbəbi çünki bir yerdə müxtə başqaca həm öz kəsbinin ustaları şurada dərs bərədi, okuçular üçün həm məşərait yetərli. Mən əsasən After Effects, 3D, 4D, sinematik, animasyon, filmlə, işidon, proqrammalı, şulara qızıq aman. Boş vaxtımda şu, özlərimizin studiyamız var. Şurada klip, şu toy sahası, şu nəsələrini montaj etəmən. Gələcəkdəki maqsadım vizual effektda kinolar işləyib, bu saçlara şu saha boyca, örgəngən sahan boyca şulara dərs verir. Şu nəsəni genraq, özlərimiz Özbekistan üçün genraq tarqatıb, tarif qılış, örgətir şunu. Mən motivasiyanı özlərimizin mentor Ötkür Kərimovdan, yəni oktusumuzdan, qılan işlərindən şuradan görüb, özümə motivasiya alamam. Mən şiarım, bu nəsəni başladım, şunu axırına yetkəzəmən və gözləyən maqsadınıza erişib aladıq və hər bir adam dikəm. Və şuna erişəmən, həmmə gücümü şuna sərfləyəmən. Şu şiarım başlanırsa həmmə axırına yetkəzib qoyuşum.